Xoş gördük Ruslan bəy, həmişə azadlıqda. Xoş gördük. Yəni gözləyirdiniz, yəni prokurorun çıxışından sonra bu gün azad olunmağınızı gözləyirdiniz mi? Prokurorun çıxışına kimi heç bir gözləntimiz yox idi, açığı. Biz hamımız özümüzü cəza çəkmə müəssisəsinə zona kökləmişdik ki, yəqin ki minimum ən az bizim maddə 7 il göstərirdi. Özümüzü kökləmişdik ki, ən az 7 il müddətinə cəza çəkmə müəssisəsinə gedəcək. Prokurorun çıxışı əlbəttə gözlənilməz oldu və bilirsiniz, burada çox uyğunsuzluqlar var. İndi mən sizə deyəcəm, əvvəl Salih məni tutdular, sonra Vidad Rüstəmini tutdular. Ardıcanda məni, Aqil bəyi və Babək bəyi tutdular. İttiham haqqında da belə bir görüntü yaratmışdılar ki, bizim üçümüzü Aqil bəy, mən və Babək bəyi bir cinayət əməlində təqsirləndirir, ittiham edirdilər ki, bunlar 192-ci, 193-cü maddələri qanun pozulublar. Salih müəllimə gəlirsə eyni qayda maddələr və əlavə 234-lər var idi. İndi bunlar məni buraxırlar, Aqillə Babəkə saxlayırlar. Heç bir məntiqə sığmır. Aqildə mən Salih müəllimin göndərdiyi pulları aparıb siyasi məhbuslar üçün veribdi, Babək də, mən də. İndi mənə buraxırlar, onları saxlayırlar, belə anlaşılmaz qalır. Və yaxud da Salih müəllimlə bizi birləşdirən tək adam Vidad idi. Vidadinə buraxırlar, Salih müəllimi saxlayırlar. Bax, belə biz də elə hamı kimi belə yəni bir məntiq tapa bilmirik. Həbs olunan ana qaydaq. Necə oldu sizi həbs olunacaq? Yəni, mən bildiyimə görə sizi Gəncədən həbs eləyib gətirmişdilər. Bəli, mən o barədə məhkəmədəki ifadəmdə də dedim. Şəxsi işlərimdən əlaqədar Gəncədə idim. Həbs olunarkən də banditizmin işçiləri mən tək deyildim. Yəni, o barədə açığı istəmirəm, geniş izahat verim. Amma bəli, Gəncədə həbs olunmuşam və həbs olunarkən də tək deyildim. Bəs ilk dəfə həbs olunan kimi bandit təşəkkül cinayətkarlığı mübarizə idarəsində gətirdilər. Yəni, orada işgəncə faktoru da olmuşdu. Yəni, vəkillərin və yaxud da ailənin deməyinə görə sizə yox, digər şəxslərə işgəncə olmuşdu. Yəni, siz o işgəncələrdən xəbərdar idiniz? Bəli, yan otaqlarda dəhşətli dərəcədə qışqırıq səsləri gəlirdi. Mən açığı əvvəl bilmədim ki, onlar kimlərdilər. Yəni, banditizmi təsəvvür edirdim, ölüm məncələsi kimi oranı təsəvvür edirdim. Orada dəhşətli səslər gəlirdi, amma kim olduqlarını bilmirdim. Onların mənə insanlığa yaraşmayan, yəni Azərbaycanla belədir, biraz mental kişilik dəyərləri ümumiyyətdə, bu dəyərlərin hamısını ayaqlar altına alan bir neçə şantajlar oldu. Yəni, mən məcburiyyətdən o məhkəmdəki ifadədə dedim ki, yəni o şantajlar qarşısında məcburiyyətdən qalıb, yəni mən orada belə deyək də, heç bir cinayət əməli törətməmişdim. Amma istənilən halda məndən olunan tələblər də qanunsuz idi. Bir cinayət əməli törətmədiyimiz açıq aydındır. Amma məndən danışmağımı istədikləri şeylər də qanunsuz idi. Ona görə mən danışmaq istəmədim. O şantajların qarşılığında o ifadələri bizdən aldılar. Sonra artıq gördülər ki, şantajdan sonra da bəzi şeylər istədilər. Ki, məsələn, partiyanın fəaliyyət haqqında maraqlanırlar. Biz mənim ki, bizim partiyanın fəaliyyəti gizlindir ki, hamımızın Facebook səhifəmiz var, orada Əli Kərimin Facebook səhifəsi var, orada yazırıq, siyasi fəaliyyətimizi aparırıq. Salih müəllimin haqqında soruşurlar, ombudsman haqqında soruşurlar. Dedilər ki, yox, sən yalan danışırsan və dedilər ki, o yan otaqda qışqırıq səsləri gələnlər Aqildən Babəkdir, mən onu da bildim. Çox dəhşətli idi. Sonra aparatdan birini gətirib mən olduğum istintab otağına da qoymuşlar. Qara aparat idi belə. Tok verən aparat idi. Mənə qarşı tətbiq eləmədilər, amma istənilən halda həm şantaj idi, həm təhdid idi. Bunların müqabilində hər şey baş verdi. Məhkəmə önündə çıxışınızda bildirdiniz ki, yəni video görüntüləri də çəkiblər. O nə ilə bağlı idi? Onu deyəcəkdim. Biraz fikirlər çox tezindən deyə ona görə qarışdırıram, üzr müsahib. Həmən o şantajların da və o işgəncə təhdidlərinin də əsasında həmən o video ifadələr deyəndir ki, biz bu video ifadələri verək. Video ifadələr də nə idi? Prokurorluğun işçisi olan qrupanın rəhbəri Sənan Paşayevin hazır əvvəldəndən yazıb gətirdiyi konspektləri oxumaq idi. Bax, bunun üçün bütün bunlar hamısı ona görə baş verdi və o çox təəssüf olsun ki,
bu video ifadələrdə işgəncə ilə, şantajla bizdən aldı. Mən ona görə də dərhal çıxan kimi bəyanat verdim ki, bilmirəm. Bəlkə də mən onlardan arxayın deyiləm. Ona görə də mən dərhal bəyanat yaydım ki, biz şəxsən mən özüm o videoların heç birinə cavab deyiləm. Yəni, öz iradam daxilində olmuyor. Bəs siz istintak təcridxanasına, yəni Kürdəxanaya köçürüləndən sonra da bir müddət, yəni məhkəmə başlayana qədər ailə ilə əlaqə olmayıb, sonra telefon danışığı olmayıb. Yəni, onu nə ilə əsaslandırırdılar? Bizi 45 gün müddətində, əvvəl təcridxanaya aparılandan 45 gün müddətində tam izolə vəziyyətdə saxladılar. Bizə su vermirdilər, çay vermirdilər. Yemək düzdür, oranın ancaq özünü yeməyə gəlirdi, biz o peridasiyanı oradan götürdük. Sonra 45 gün müddətinin hamısında peridasiya buraxmadılar deyil, ilk 5-6 gündən sonra peridasiya gəldi. Amma yəni, o zəruri məişət şərtləri var ki, onları təmin eləməyimizə imkan vermirdilər 45 gün ərzində, amma peridasiya gəlirdi. Oranın suyundan istifadə edirdik, onların yəni, məişət əşyalarından istifadə edirdik. Bizim qaldığımız kamerada hər yeri eləmişdilər. Setqa ilə eləmişdilər. Yəni, Kürdəxanda belədir ki, qaldığınız kameranın arxasında gəzinti yeri var. Siz gün ərzində minimum digər başqa tutsaqlar, ən az orada 8-9 saat gəzinti yerləri var. İstədilər, bax, kameradan çıxırlar, gəzirlər. Bizə 45 gün müddətində onu açmadılar oranı. Təsəvvür edin ki, iyul ayı, isti ay, bizi tam qarmoşka deyirlər də, nəfəsli, o da bağlı, orada bağlı. Bax, o şəraitdir, tam izolə vəziyyətdə saxlanmışıq və bir dəfə də gəlib, yəni maraqlanıb qamırıçxanı açmırdılar ki, nə var, nə yox. Yəni, əslində gəlib açmalıdırlar, simin növbə dəyişikliyi olmalıdır. Bizim üzərimizdə olan heç birini tətbiq eləmirdilər. Amma istəndən halda onu da deyim ki, sonradan ki, o düzdür, bizə görüş və telefon vermədilər, heç bir əsası olmadan biz onları da Avropa məhkəməsinə, digər məhkəmələrə müraciət edəndən sonra göndərmişik. Amma istəndən halda təcridxana rəhbərliyindən elə də bir narahatçılığımız yoxdur. Digər, yəni sizlə mühakimə olunanlara da, yəni bayaq dediniz kimi, onlara cəza verildi, amma sizə verildi. Yəni onların cəzası nə oldu və nə ilə əsaslandırdılar ki, yəni eyni maddə ilə təqsirləndirən birinə 4 il, birinə 3 il, birinə 7 il, 3 ay. 7 il, 3 ay, birinə isə, ikisini isə şərti azarlığa bıraxılır. Vallahi heç bir məntiq, bilirsiniz, mən özüm siyasətlə məşğulam neçə vaxtdır. Dəfələrlə də bu siyasi məhbusların işində olmuşum, məhkəmələrində iştirak eləmişik. Gedişatdan hər dəfəsində bizim gözləmədiyimiz belə paradoksal şeylər baş verir. Bilmirəm, mənlə Aqil və Babək eyni əməli törətmişik. Mənə şərti buraxıblar, onlara birinə üçül, birinə dördük veriblər. Bizi Salih mənlə birləşdirən Vidadidir, Vidadını buraxıblar, Salihə saxlayıblar. Ona görə də baş açmaq olmur və yeri gələndə o ittiham haqqına, bilmirəm, mətbuat yəqin ki, tam aydınlığı ilə işıqlandırıb bunu. İttiham haqqında heç bir şey yox idi. Salih müəllim, deməli, kart açır Rusiya Federasiyası ərazisində, siyasi məhbusları pul toplamaq məqsədi ilə. Bu karta ümumilikdə neçə ay ərzində 161 min rubl pul yığılır. Bu 161 min rublun hamısında çıxarmır, bir hissəsini çıxardıb göndərir Azərbaycana. Və ittiham haqqında yazılır ki, güya göndərilən pul 411 min dollardır. Və yazır ki, bu pula kartda toplanıb. Yaxşı, bəs kartda özünüz kartın mənsub olduğu banca sorğu göndəriblər. Sorğuda həmən banc bunların sorğusunu cavab olaraq verir ki, bu kartda indi yarandığı gündən bu günə kimi 161 min rubl pul yığılıb. Bəs yaxşı, bu 161 min pul yığılıbsa, bu 411 min dollar haradan çıxdı, nətər çıxdı? Yazır ki, cinayət yolundan əldə olunub bu pullar. Cinayət yolundan əldə olunubsa, yaxşı bəs Salih müəllimin barəsində Rusiya Federasiyası prokurorluğuna dəfələrlə biz cinayət işlə tanış olanda baxmışıq, dəfələrlə sorğu göndərdilər buradakı prokurorluğa. Oranda prokuror bunlara deyir ki, ay qardaş, valla heç nə yoxdur, bu adam tərtəmizdir, vergi ödəyicisidir. Vergisini ödəyir, kişi sahibkarına məşğuldur. Bunun burada narkotikası ilə bağlı yaşadığı rayondan heç bir şey verməyiblər, rekomendasiya verməyiblər. Bu adam narkotik istifadəçi, satıcısı, daşıyıcısı, nə bilim, heç bir şey deyil. Adam təmiz vicdanlı vətəndaşdır, Rusiya vətəndaşıdır, Rusiyada yaşayır, vergi ödəyicisidir. Heç bir sübut eləyə bilmədilər ki, bu adam cinayət yolundan əldə edir o pulları. Növbəti mərhələdə, yəni apellyasiya şikayəti dövründə, apellyasiya məhkəməsində nə qədər digərləri barədə dəyişikliklər gözləyirsinizmi? Heç bir gözləntimiz yoxdur, yalnız tələbimiz var ki, digərləri də azadlığa buraxılmalıdır.